Akademik Zərifə Əliyevanın anadan olmasının 101 illiyinə həsr edilən oftalmologiyanın müasir aspektləri adlı beynəlxalq elmi konfrans keçirildi. Səhiyyə Nazirliyi Akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzi və Azərbaycan Oftalmologlar Cəmiyyətinin birgə təşəbbüsü ilə baş tutan konfransın əsas məqsədi oftalmologiya sahəsində baş verən yeniliklərdən danışmaq, oftalmologiyanın aktual məsələləri haqqında fikir mübadiləsi aparmaqdır. Akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzinin direktoru, Azərbaycan Oftalmologlar Cəmiyyətinin sədri Professor Elmar Qasımov konfransın açılış nitqində Zərifə Əliyevanın oftalmologiya elminin inkişafında müstəsna xidmətlərindən söz açdı. Akademik Zərifə xanım Azərbaycan elmini və oftalmologiyanı bütün dünyada tanıtdırmışdır və daimi inkişaf etmişdir. Bütün bugünkü və sabahki bizim nailiyyətlər, uğurlar, bizim addımlar, yeni addımlar məhz Akademik Zərifə xanımın adı ilə bağlıdır. Bunu gənc nəsil bilməlidir. Zərifə xanım öz fəaliyyətində hər zaman deyirdi ki, həkim xəstə üçün ən yaxın bir insan olmalıdır. Tədbirdə Milli Oftalmologiya Mərkəzinin və Respublikanın digər alimləri, oftalmologları öz məruzələri ilə çıxış etdilər. Akademik Zərifə Əliyeva göz xəstəliklərinin öyrənilməsi, profilaktikası və müalicəsinə, habelə oftalmologiyanın müasir problemlərinə dair bir çox samballı tədqiqatların müəllifidir. Gözün və görmə siniri yolunun yaşla əlaqədar dəyişikliyi, gözün hidrodinamik sisteminin anatomik və fizioloji xüsusiyyətləri və bu kimi digər monoqrafiyaları çap edilib. Ümumiyyətlə, onun 200-ə qədər elmi işi, 12 monoqrafiyası və 12 səmərələşdirici təklifləri var idi. Zərifə Əliyeva yüksək ixtisaslı səhiyyə kadrları hazırlanmasına böyük əmək sərf edib. Konfransda biz təxmini 300-ə yaxın həkim iştirak edir. Demək olar ki, bu respublikanın nəinki mərkəzi klinikalarında ən uçlar rayonlarından gəlmiş həkimlər iştirak edir və onlar da ki, gəlirlər ki, dinləsinlər hansı belə bir müasir oftalmologiyanın hansı bir çətin problemlərini olan həllini bir problemlərini həsr olunmuş çıxışlarına. Görkəmli alim, Akademik Zərifə xanım Əliyevanın əziz xatirəsi biz oftalmologların həmişə qəlbində yaşayır və yaşayacaq. Mən bir alim kimi fəxr edirəm ki, Akademik Zərifə xanım Əliyevanın adını daşıyan Milli Oftalmologiya Mərkəzinin əməkdaşıyam. Hal-hazırda Azərbaycan Oftalmologlar Cəmiyyəti və Akademik Zərifə Əliyevanın Milli Oftalmologiya Mərkəzi birgə təşəbbüsü ilə bir sıra tədbirlər həyata keçirir ki, bu da Azərbaycanımızda oftalmologiyanın inkişafına öz töhfəsini verir. Konfransda zirvələrə yüksələn zərif insanın ömrü, gözdaxili linzalarda yeni era, kosmetologiyada istifadə olunan lazer cihazlarının görmə orqanlarına zədələyici təsiri və başqa mövzularda müzakirələr aparıldı. Həmçinin Rusiyadan, Türkiyədən və digər müəssisələrdən və mərkəzlərdən həkim heyətləri iştirak edərək öz təqdimatlarını nümayiş etdirdilər.